Mən istəyirəm ki, bu sualıma hər kəs münasibət bildirsin və sizdən maksimal dərəcədə səmimiyyət gözləyirəm bundan bağlı. Mənim maraqlıdır ki, hər hansısa bir iştirakçı seçim edəndə, deyək ki, öncədən bildirəndə ki, hansısa bir iştirakçını mən oyundan çıxardım. Olubmu ki, bu günə qədər oyun ərzində Murad Dadaşov aparıcı olaraq, layihənin rəhbəri olaraq hər hansısa bir formada təsir göstərib buna? Çünki, baxın, müəyyən iştirakçılar oyundan çıxarılanda biz gördük ki, Murad Dadaşov təkrar-təkrar soruşur. Əminsən mi, sən bu dəqiq fikrindir mi? Və yaxud da fikir bildirilir, deyilir ki, mən fan iştirakçını çıxardım oyundan. Dekon fasiləsindən çıxılır, sonra qayıdılır təklə və görürsən ki, nəticədə tam fərqli bir şey olur. Məncə, hər Murad müəllim başa düşür ki, biz hamımız heyecanlı. Çünki tribuna çıxmaq, bu daha da hazan şey deyil. Sən bir dəqiqə müraciət eləmişsən, bu bunun müraciətini çox hazır. Bu birinci, bu da çox adam. Yəni, mən oraya çıxan bir işlər çıxım gibi, yəni, sırf tribaşa özümlə bağlı. Mən çıxmışam və fikrimdə, seçimdə də tam azad olmuşam. Heç kim məndən yaxınlaşıb, nə seçimi soruşdu da ki, kimi çıxarılacağına bağlı və hər hansı bir sual verir. Tam seçimimizdə azadır, sadəcə iştirakçılar öz strategiyasını və öz vicdanlarıyla. Ümumiyyətlə, bir dənə də əlavə eləmək istəyirəm ki, çox qəribəsi odur ki, biz Murad Dadaşovu ilk dəfə tamaşaçılarla birlikdə bu səhnədə görürük. Ona qədər bizi, hətta biz qrim otağını boşaltmalıyıq ki, onun qrim işi başlasın. Yəni bizim heç kontaktımız yoxdur. Etməyə qədər görüşmürük. Dekon fasiləsindən sonra olan fikir dəyişiklikləri ilə bağlıdır. Burada başımızı qarşıyanda da hiss edirlər ki, xarç-xarç. Bir dəqiqə keçdim. Bu sual biraz ön qrupayı sualdır. Yəni bu suala biraz da biz cavab verməliyik. Yəni bu ümumiyyətlə sual doğru sual deyil. Bu nə dərəcədə düzgündür ki, yəni adam 18 nəfəri ora gətirib və kiməsə gəlir, yaxınlaşır, deyir ki, fikir. O, sizin o dediyiniz məsələ var ha, ki, sonda soruşur dəfələrlə qərarı dəyişmirsən, dəyişmirsən. O niyə görədir? Çünki orada dəfələrlə olub adam ki, həyəcandan yəni bilmir nə girmək istəyir və yaxud da at çəkib peşman olur, mikrofon təbii ki, hər an açıq olunur. Sonra deyir ki, ayda onlar dəyişir fikrimi falan, bu dəyişiklik və çaşbaşlıq olmasın deyə ondan son olaraq qərar, bu hər yerdə belədir. Yəni milyonçu şovuna da baxsaq, orada da əminəm son qərarını deməmiş, cavab qəbul olunmur, saniyəsi bitsə belə o sayılmır. Çünki bu biraz həyəcanı nəzərə almaq lazımdır, həmən an iştirakçıların həyəcanı. Sonra bir iki məsələyə mən bir də toxunmaq istəyirəm. Ən çox mətbuatda yayılan bu uşaqların, iştirakçıların əl çəkmək məsələsidir. Belə kadrlar. Deməli, biz nə demək istəyirik? Birincisi, bu belə kadrlar olanda biz də burada görürüz ki, indi də bu dəqiqə bütün kameralar işləyir. Yəni, hətta iştirakçılarımız yeməkdə olanda belə, yəni harada olsalar bizdə çəkiliş gedir. Ən pis halda kameranın görmədiyi yerlərdə səs yazılır. Biz bunu görürük. Amma təbii ki, bu dəqiqə sosial media belə sürətlə o kadrı yayır ki, yəni biz heç onun sürətinə çata bilmirik və ondan sonra bu məlumatı ortaya çıxartmalı oluruq. Yəni bu o demək deyil ki, kimsə əl çəkibsə, biz onu gizlətməyə çalışırıq. Yox, belə bir şey olmur. Məsələn, gördünüz ki, Ruhangiz xanım təsadüfən əlini çəkdi və biz də onu uzaqlaşdırmalı olduq. Sonra Sərxanın bir videosu yayıldı və bütün mətbuatı biz başa saldıq ki, o həmən an maşının o güzgüsündən tutmuşdu. Əslində, o açıqaydın görünürdü. Yəni, belə hallara qarşı biz özümüz də buna qarşı. Yəni, biz özümüz öz şovumuzu niyə belə yalan üzərində quraq? Bizim nəyimizə lazımdır ki, kimsə əl çəksin və biz onu göstərməyək. Sonra səs vermələrlə bağlı şübhələr var biraz. O məsələyə toxunmaq istəyirik. Bax, iştirakçılar da qarşınızdadır. Yəni, tribunaya kim çıxırsa, kim səs verməyə çıxırsa, biz onlara hətta mobil nömrələri belə təqdim edə bilərik istəyənə təbii ki, şübhəsi olana. Təqdim edirik ki, ala, bax, bu qədər nömrədən sənə bu qədər səs gəlir. Yəni, burada qətiyyən kimsə qalsın yoxdur, biz getsin verdik, kimsə getsin yoxdur, biz qalsın verdik, belə bir şey olmur. Yəni, bu mümkün deyil. Düşünün ki, hər şovda 18 iştirakçı olur və artıq 17-ci sürətdir. Yəni, 256-dan artıq bizim iştirakçımız olur. Biz hər dəfə bunu eləsək, ümumiyyətlə,
bu show biznesi ve tanınmışlar arasında biz özümüzün yani en grup olarak reputasyamız ne vaziyette kalır? Yani bu mümkün değil. Ses vermelerle bağlı yine deyirəm istənilən halda biz kimisə şübhəsi olursa çıxardıq o ses valizlerini göstərə bilirik. Bir də bir şübhə də olur ki, deyirlər ki, hansı iştirakçılar onların üzərinə en grupa maraqlısı onları saxlamağa çalışırlar. Bu da elə deyil, yəni bu da birbaşa səs verməyə qarışmaq deməkdir, qeyd etdiyim kimi qarışmırıq. Və ikinci cavab da odur ki, necə məsələn, Nazilə xan bizim üçün çox maraqlı iştirakçıydı. Yəni görürdünüz ki, efirə gedən materiallardan üçündən ikisində Nazilə xanım vardı. Çünki aktiv idi, material verirdi bizə, çox maraqlı fikirlər səsləndirirdi. Onun elə o el məsələləri, atalar sözləri elə bəs idi ki, gözünüz görürüz də, yəni çox maraqlı cümlələr verildi bizə. Amma təəssüf ki, biz onu saxlaya bilmədik, yəni biz olsaydı saxlayardık. Bu o demək ki, biz qarışa bilmirik.